Mən 44 günlük vətən müharibəsində iştirak elədim. Mənim ötəmdə 2 az yaşlı evladım var. Müharibədə qutarandan sonra Laçın rayonu polisləri hamısı töküb qapıya, ailə bizim evə basqın ediblər. Ki siz bu evdən çıxmalısınız. Kanalımıza Arif Süleymanov müraciət edərək deyir ki, o 44 günlük vətən savaşında iştirak edib və Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən 5 medalla təltif edilib. Şikayətçi əlavə edir ki, onun qalmağa heç bir yeri yoxdur və işsiz olduğu üçün ailəsinin dolançılığını təmin edə bilmir. İndi isə Laçın rayon polis idarəsinin əməkdaşları onlara gələrək evdən çıxmalı olduqlarını deyib. Vətəndaş ölkə başçı İlham Əliyevə müraciət edərək onun və ailəsinin evlə təmin edilməsinə kömək göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bugünkü gündə mənim müraciətim möhtərəm prezident sizədir. Mən 44 günlük vətən müharibəsində iştirak elədim. Sizin sərəncamınıza görə mənə 5 dənə medal veriblər. Ağdam, Zəngilan, Xocavənd, Cəbrayıl, Şuşa. Bu rayonlarda gedən döyüşlərdə mən iştirak eləmişəm. Öncü gündə də möhtərəm prezident, mənim öhtəmdə 2 az yaşlı evladım var. Mən bunları bir tərəfdə saxlaya bilmirəm. Mənim ev problemim olduğu üçün cəmaat mənim yaşayış yerim olmuşdur. Mən müharibədə müharibədə olan zaman cəmaat gətirib mənim ailə uşağımı yığıb bu evə. Bu evdə də mənim ailə uşağım müharibə qutarana qədər yaşayıblar. Nə işıq olmayıb, nə suyu olmayıb, nə qazı olmayıbdır. Müharibədə qutarandan sonra heç kim irəli gəlməyib. Müharibədə qutarandan sonra Laçın rayonu polisləri hamısı tökülüb qapıya, ailə bizim evə basqın ediblər. Ki siz bu evdən çıxmalısınız. Böyüncü gündə də möhtərəm prezident, mən özüm en sayılı hərbi hissədə işləyirdim müddətdən artıq kimi. Mən orada da müqaviləm tutardığına görə mən işdən çıxmışam. Böyüncü gündə də mənim heç bir yerdən gəlirim yoxdur. Aparım mən ailə uşağımı harbada kirada sağlayam. Sizdən xahişim odur ki, məni evlə təmin edəsiniz. Qaşınkoma gedirəm, qaşınkom mənə deyir ki, nə yaralanmamsan, nə şəhid olmamsan, sən mən ailə uşağını ev verirəm. Böyüncü gündə də möhtərəm prezident, mən harada yaşayayım, nə tər eləyim, mən onu bilə bilmirəm. Sizdən də xahişim budur ki, mənə evlə bağlı mənə kömək edin.